Azərbaycanın xalq artisti Mələkxanım Eyyubova uşaq olan zaman bibisinə övladlıq verilib. Bir az xəbər verir ki, ATV-də yayımlanan Zəhər Baxşəliyevin aparıcılıq etdiyi bizim ləsən verilişinə qatılan Azərbaycan xalq artisti Mələkxanım Eyyubova maraqlı açıqlama verib. O bildirib ki, məni bibim böyüdüb. O zaman çox böyük travma aldım. Bu travmada insanın ömürlük qalır. Bibim mənim anam, doğmam idi. Mən ona ana kimi baxmışam. O da mənə övlad kimi baxıb. Öz anam dünyasını dəyişəndə çox üzüldüm. Mənim üçün fərqi yoxdur. İkisi də mənim anam idi. Məni saxlayan, əziyyətimi çəkən, məlumçıxanım edən bibim olub. Bu xalq üçün böyüdüldüm. Ona görə də heç vaxt təəssüflənmirəm.